Ermənistanın paytaxtı İrəvanın 36 kilometr qərbində yerləşən Metsamor Atom Elektrik Stansiyası ən köhnə nüvə texnologiyası ilə inşa edilib və dünyada ən təhlükəli atom elektrik stansiyası hesab edilir. Müəssisənin istismar müddəti artıq çoxdan başa çatıb, ona görə də onun fəaliyyəti dayandırılmalıdır. Çernobil Əlilləri İttifaqı İctimai Birliyinin sədri mətbuata bu barədə açıqlama verib. Bu günləri Metsamor Atom Elektrik Stansiyasında baş vermiş qəza region dövlətləri üçün, ümumiyyətlə bəşəriyyət üçün nə qədər dəhşətli bir faciə ola bilər. Ona görə də bu günləri məhz 38-ci il dönümü, Çernobil faciəsinin 38-ci il dönümü ilə əlaqədar biz bu tədbiri xüsusilə Çernobil Atom Elektrik Stansiyasında baş vermiş qəzanın il dönümünə yox, məhz buradan artıq bütün bəşəriyyətə, bütün dünya beynəlxalq təşkilatlara səslənirik. Metsamor Atom Elektrik Stansiyasının fəaliyyəti dayandırılmalıdır. Biz heç kimdən xahiş etmirik, bu tələbdir. Bu region dövlətləri üçün çox böyük bir təhlükədir.